Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden tez-tez çaşqın və çətin duruma düşən hərəkətləri ilə gündəmə gəlir. Elə bu çaşqınlıq Birləşmiş Ştatlarda onun növbəti dəfə prezident seçilməsinə inamı xeyli azaldıb. Ənənəsinə sadiq qalan Ağ Ev rəhbəri Joe Biden NATO samitinin ilk günündə də etdiyi səhvlə gündəmə düşdü. O, Rusiyanın Ukraynanı əvəzinə Uran mədəniyyətini məhv etmək istədiyini söyləyib. Putin Ukraynanı tamamilə özünə tabi etməkdən başqa heç nə istəmir. Ukrayna demokratiyasına son qoymağı və Uranın mədəniyyətini, Ukrayna mədəniyyətini məhv etməyi planlaşdırır və ölkəni xəritədən silmək istəyir. Samitdə səhnəni tərk edərkən də çaşqınlıq içində jestləri ilə indi hara gedəcəyini soruşmağa çalışıb. Məsələni başa düşən NATO-nun baş katibi Jens Stoltenberg ona yol göstərməli olub. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden müsahibəsi zamanı çaşıb özünü qara dərili qadın da adlandırıb. Belə ki, radio aparıcıları ilə söhbəti zamanı o, qara dərili prezidentlə işləyən ilk qara dərili qadın olmaqdan qürur duyduğunu deyib. Bununla o, Barack Obama administrasiyası dövründə vitse prezident kimi işlədiyini nəzərdə tutub, amma nədənsə özünü qadın adlandırıb. Onun növbəti 4 ildə də eyni postda qalmaq istəyi isə Birləşmiş Ştatlar sakinlərini narahat edir. İnsanlar onun demək olar ki, hər bir çıxışında buraxdığı səhvləri yaşı ilə əlaqələndirirlər. Bəzi sakinlər Biden yaşındakılarının qocalar evində dincəldiyini xatırladaraq, onun da dincəlməyinin vaxtının çatdığını deyirlər. O mənə qocalar evində qalan nənə və babamı xatırladır. Orada nənəm və babamın qeydinə qalırlar. Onlar dincəlirlər və bizim qoca nəslin etməli olduğu işlərlə məşğuldurlar. Onlar həyatlarının qalan illərini ləyaqət və xoşbəxtliklə yaşayırlar. Məncə Biden getdiyi yolu davam etdirsə, bu onun üçün baş verməyəcək. O hazırda sakit həyat sürməli, istirahət etməlidir. Şübhəsiz ki, daha gənc birinə ehtiyacımız var. Daha mütərəqqi siyasətə malik olan, yəni özünü yöndəmsiz aparmayan biri lazımdır. Bilirik ki, yaş artdıqca zehni qabiliyyətlər azalır. Hamı bilir ki, təxminən Joe Biden yaşında hər birimiz nənə və babalarımız kimi köməyə ehtiyac duyacağıq. Qlobal kütləvi informasiya vasitələri də Bideni tənqid edir. Ötən ay Joe Biden İtaliyada keçirilən Böyük Yeddiliyin samitində də qeyri-adi hərəkətləri ilə gündəm olub. Həmin vaxtda o, foto çəkdirilən zaman başqa istiqamətdə gedib və bu zaman İtaliya baş naziri Giorgia Meloni onun qolundan tutaraq G7 ölkələrinin liderlərinin yanına gətirib. Los Angeles-də məşhurların topladığı yardımla bağlı tədbirdə də iştirak edən prezident Biden səhnədə donub qalıb. Sabiq prezident Barack Obama onun şüursuzluğunun fərqinə vararaq onu özünə gətirib. Ekspertlər isə hazırda heç bir namizədin uğurlu olmadığı qənaətindədirlər. Onların fikrincə, Bidenin sağlamlığı və yaşı prezident olmağına mane olduğu qədər, sabiq prezident Donald Trumpın da verdiyi vədləri yalandır. Hər iki partiya hazırda populyar deyil. Sadəcə olaraq əsas olan, onlardan kimin Amerika xalqına daha az və ya daha çox əziz olmasıdır. Hazırda düşünürəm ki, əgər respublikaçılar Ron DeSantis kimi birini və ya Trumpdan başqasını namizəd göstərsəydilər, həmin adamın Joe Bideni məğlub etmək üçün əhəmiyyətli şansı olacaq. Bir qisim analitik isə Bidenin Trumpla mübarizədə şansının az olduğunu bildirir. Onlar Bidenin prezidentlik dönəminin yöndəmsiz davranışlarla yadda qaldığını deyirlər. Görünür, Birləşmiş Ştatlar noyabrdakı seçkilərdə böyük sınaq qarşısında qalacaq.